Dəfnə yarpağının 13 xəstəliyə möcüzəvi təsiri. Təzikdən tutmuş xərçəngə kimi. Qədim dərman bitkisi olan dəfnə təbiblərin otların şahı adlandırdığı bir vasitədir. Kəskin qoxulu, müxtəlif efir yağları ilə zəngin dəfnənin kimyəvi tərkibinə nəzər salmaq kifayətdir ki, nələrə qadir olduğunu görəsiz. Dəfnə A, C, B, PP vitaminləri, marqans, magneziyum, fosfor, kalium, kalsium və digər minerallarla çox zəngindir. Sağlam TV adi dəfnə yarpağının sağlamlığınızda hansı xəstəliklərdə tətbiq edəcəyinizi açıqlayır. 1. Bəlğəm gətiricidir. Bronx, ağciyər, nəfəs yolları, burun boğazda əmələ gələn selik, axıntı, bəlğəmi təmizləyir. 2. Göbələk əleyhinə təsir edir. Daxildən və xaricdən hansı nahiyədə göbələk varsa, dəfnə ilə vanna dəmləməsini çəkmək olar. 3. Ağrı kəsicidir. Əzələ, oynaq, sümük ağrıları, əsməcə, tremor, qıcolmalarda effektivdir. 4. Detoks təmizləyicidir. Qandan toksinləri, duzları, ağır metalları, şlakları, zəhərləri dərman qalıqlarına çıxarır. 5. Təzyiqi salır. Damarları genişləndirir. Baş ağrısını azaldır. 6. Sidik qovucudur. Ödəmləri azaldır. Böyrəkləri, sidik kisəsini və sidik yolları təmizləyir. 7. Güclü sakitləşdiricidir. Yuxusuzluqla mübarizə etməyə kömək edir. 8. Xərçəng əleyhinə təsiri var. Şiş hüceyrələrini məhv edir. 9. İştahı artırır, həzmi asanlaşdırır, bağırsaqları təmizləyir. 10. Ürək damar sistemini möhkəmləndirir. Damarları təmizləyir. Xolesterinin səviyyəsini aşağı salır. Arteriskleruzun qarşısını alır. 11. Oynaqların iltihab, artroz, artrit zamanı yardım edir. Ağrıları azaldır. 12. Psoriazı, yəni dəri xəstəliyini müalicə edir. 10 dəfnə yarpağını 10 mg qaynar suda termosda dəmləyib 2 saat dəmləyin. Sonra gündə 3 dəfə yeməkdən əvvəl yarım stəkan için. 13. Qanda şəkərin səviyyəsini tənzimləyir. Şəkər xəstələri çay əvəzinə dəfnə yarpağı dəmləməsini içə bilərlər. Bəs dəfnə yarpağı kimlərə olmaz? Qastrit, xora, 12 barmaq bağırsaqda yaralarında, öddə və ya böyrəklərdə daş olduqda, qanı duru olanlara trombosit pozulmasında, xroniki böyrək çatışmazlığı zamanı və hamilə qadınlara.